Rusiyada Azərbaycanlının qətlinə görə azadlıqdan məhrum edilmiş Arman Arekelyan dünən Ermənistana təhvil verilib. Kanal 13 reporta istinadən xəbər verir ki, bu barədə onun vəkili Artur Daşyan bildirib. O qeyd edib ki, bununla bağlı işlər uzun müddətdir görülürdü. Arman Arekelyanın ekstradisiyası koronavirus məhdudiyyətləri, 2-ci Qarabağ müharibəsi və digər səbəblərə görə təxirə salınıb. Qatil cəzasının qalan hissəsini vətənində çəkəcək. Cinayətkar cəzasının 6 ilini Rusiyanın Murmansk şəhərindəki həbsxanada çəkib. Arman Arekelyan Rusiyada Azərbaycanlını qətlə yetirdiyinə görə 18 il müddətinə azadlıqdan məhrum edilib. Məhkumun oğlu və qohumları onun ekstradisiyası tələbi ilə Ermənistanın hökumət binası qarşısında aksiya keçiriblər.